Tərtər rayon Seydimli kəndində məskunlaşan məcburi köçkün Qənahət Əliyeva bildirir ki, övladı Samir Əlizadə Qarabağ qayçısı olduğu üçün onlara ev verilib. Lakin evdə öncələr olsa da artıq mavi yanacaq yoxdur. Vətəndaş bildirir ki, evi odunla isidir. Deyir ki, ikinci qrup Əlil Qazi övladı da müalicə olunmalıdır və hər iki məsələ ilə bağlı aidiyyatı qurumlara olan müraciətləri nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Kəlbəcər rayonunun Ağdavan kəndindən qaşqın gəlmişim. 28 ildir Tərtər rayonunun Seydimli kəndində məskunlaşmışıq. Çox sağ olsun prezidentimizi. Prezidentimiz tərəfindən bizə iki otaqlı ev verilib. O evə mən gedib orada aboyları yiyib dolanası döyüləm ki, 30 ildir mənim özüm burada zulüm çəkib ev tikmişəm. Yoldaşım rəhmətliyə gedib, o tikib bir evi. Bizə qat çəkildi. Nə borcumuz yox, nə bir şeyimiz yox. Bizə dedilər, sizə iki otaqlı ev verilib, oğlum qazidir deyin. Bizim ona görə qazı kəsdilər, özümüzdə. Bax, indi mən kərmə yığıb ocaq qalıram, qazı saxlayıram, özüm də şəhid qızıyam. Atam da şəhiddir, oğlum da ikinci qrup qazidir. İndi mənə bir dənə heç bir yerdən köməklik yoxdur. Dəfələrlə prezidentimizə, Mehriban xanıma, hamısına məktub yazmışam, hamısının cavabı gəlib. Hamısının cavabını Abbas götürüb, deyib sizə köməklik eləyəcəm. Heç bir yerdən bizə köməklik yoxdur. Abbas kimdir ki? Abbas Tərtər rayonunun icra hakiminin mavini. Bax, o dəfələrlə məni göndərib qaz idarəsinə, getmişəm, qapıda durmuşam, məni heç kim qəbul eləməyib, qayıdıb gəlmişəm. Neçə dəfələrlə, mən kərmə yığıb ocaq qalıram, mən hansı zamanada saxlayıram bu qaziyi? Mənə deyirlər, sən oğlunu göndərməydin, biz göndərməmiş ya sənin oğlunu qazi olub. Bə mənim oğlumun rüyəndə dəmir, sol qol işləmir, sol qılçası işləmir. Qolun birini də operasiya yazıblar, birini də qumdan duza. Əlzadə Samir. İndi vəziyyəti qolunun birini, heç bir yerdən ona köməklik yoxdur. Qolunun birini operasiya yazıblar, birini də qumdan duza yazıblar. İki qolunun ikisi də işləmir. Sağ olsun elə prezidentimizi, aldığımız bir onun təqaidi, bir də onun pensiyasıdır. Bax, mən girdim o iki otaqlı evdə, nə qayrı, mən qapıda tüyox saxlayıram, cücə saxlayıram. İndi istədiyim odur ki, mənim qazım təmir olunsun, bir də mənim oğlumun malicəsi olunsun. Heç mən o prezident göndərən, o Mehriban xanım göndərən, canları sağ olsun, göndərən yardım da mənim oğluma verilmir. Nə Kəlbəcər rayonu, nə Tərtər rayonu, heç ara mənim uşağıma baxmayıb. Sağ olsun gənə prezidentimizi. İndi mənim istədiyim odur ki, mən kərmə yığıb bir dənə şil uşaq saxlayıram, qazi uşaq saxlayıram. Mənim qazım təmin olunsun. And olsun Allaha, mən Ağdavandan nə tər gəlmişəm, mənim yoldaşım sentyabrda rəhmətliyə getdi. Onun yas yerinə nə qədər ayını almışdı, onun hamısı üşüylə doldu. Sinariyyat gəldi mənim evimə düşdü, evin əşyalarından birlikdə yox oldu. İki dənə gətirdilər, avışqa qoydular, nə yazılan qapıyı salmadılar, nə evi təmir eləmədilər. Nə gətirdilər, qaytardılar, mənə qol çəkdilər, mən də savasızım. Qaytardılar, apardılar, getdilər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.